Qarbindəmsi qızıl hücum günlərində qızıl həvəsinə yaxalanmış və qızıl tapı zəngin olmaq üçün başqa ölkəyə getmişdi. İnsanların zəihnində yerdəndə çıxarılanlardan daha çox qızılın olduğunu eşitməmişdici. Həftələr boyunca çətin şəraitdə çalışdıqdan sonra bir mədən filizi tapdı. Zövəri özə çıxaracaq bir maşına ehtiyacı vardı. Dinməz söyləməz mədəni bağlayıb evinə geri qayıtdı. Qonlarına və qonşularına tapdığı mədən filizindən bəhs etdi. Onlar sübhrəyə gəlib maşın üçün lazım olan pulu topladılar və maşını ora göndərdilər. Darbi və Əmsil mədənə geri qayıtdı. Mədəndən çıxarılan ilk vaqon arıtma yerinə göndərildi. Nəticə ölkədəki ən zəngin mədən yataqlarından birinin sayıq olduğunu göstərdi. Çıxarılan bir neçə vaqon borcları bağlayacaq, sonra böyük bir qazanc olacaqdı. Qazınclar başladı. Darbi və Əmsilin ölkələri artmışdı. Sonra bir şey oldu. Qızıl damarı yox olmuşdu. Mədənin sonuna gəlmişdilər, amma qızıl yatağı orada değildi. Qazmağa davam etdilər. Qızıl yatağını yenidən tapmağa çalışdılar, amma yenə də alınmadı. İmtina etməyə qərar verdilər. Maşını bir neçə yüz dollara köhnə əşyalar alverişinə satdılar. Qatara minib evə qayıtdılar. Köhnə əşyalar alverişi mədənnə baxmaq üçün bir mədə mühendisi çağırdı və biraz pul verdi. Mühəndis layanın uqusuz olduğunu, çünki müəddən sahiblərinin istifya yataqları qazdığını dedi. Hesablamalar yatağın əslində Darbinin qazmağa dayandırdığı 21 metr kənarında olduğunu göstərirdi. Tam olaraq 1 metr fərq var. Köhnə əşyalar avərtisi müəddəndəki qızıldan milyonlarla dollar qazandı. Çünki imtina etmədən əvvəl bir mütəxəssisin yardımını almağı düşünmüşdü. Uzun müddət sonra Darib arzunun qızıl axıbələcəyini kəşf edəndə hər ikisini bərbad etdi. Kəşf heyət suuldan çıxmağa başlayandan baş verdi qızından 1 metr uzaqda dayandığı üçün böyük bir sərvət olduğunu xatırlayaraq seçtiyi işində bu təcrübəsindən istifadə etdi. Öz özünə dayanmadan bunlara deyirdi: "Qızından 1 metr kənarda dayandım, amma insanlardan həyat sığortası almalarını istəyəndə yoxsə onlar da dayanmayızam." Darby ildə 1 milyon dollar sığorta satan psix bir qrupun içərisinə girdi. Qətiyyətini qızıl axtarmaq işində aldığı təsəvvür üzündə idi. Əgər uğur qazanmaq istəyənsənsə, başqalarının görə bilmədiyini görməlisən. Onlar daha əvvəl bunu etmişdi və ya məndən əvvəl bunu yüzlərlə insan edib. Deyərək, keçmiş qazanmı deyil. Uğur qazanmaq üçün artıqlaşdırıcılarınızı daha dərinləşdirin.